خارجه در خارجه در سوگلره خارجه. Ağdam Qarabağın qapısıdır. Vaxtilə Cənnət Qarabağı görmək istəyən birinci Ağdama gələrdi. Hamı bu şəhərə bəxtəvəri yoxuyardı. Oranı çörəkli, bərəkətli bilərdi. Dünyada ikinci çörək muzeyini məhz Ağdamda olmasının səbəbi bəlkə də elə bununla bağlıdır. 30 ilə yaxın erməni hərbi qüvvələri tərəfindən işğal altında qalan Ağdam küçə-küçə dağıdıldı, daş-daş söküldü. İndi bu şəhərdə Cümə Məscidi və Şahbulaq qalası istisna olmaqla nəinki tarixi, heç salamat yaşayış tikilisi belə yoxdur. Bu qalayı bizim qalayı. Erməni vandallarının Şahbulaq qalasını dağıtmamasının səbəbi onların heç də tariximizə, xüsusən də Azərbaycan dövlətçiliyi tarixində özünə məxsus yeri olan Qarabağ xanlığına olan ehtiramı deyildi. Ermənilər bu illər ərzində Şahbulaq qalasını öz məkirli siyasətləri üçün istifadə ediblər. Azərbaycanın tarixi memarlıq abidələri sırasında özünə məxsus yer tutan Şahbulaq qalası indi azad Ağdamda, etibarlı əllərdədir. 18-ci əsrdən bizə gəlib çatan bu qala nələrə şahid olmayıb? Bayat döyüşündən sonra Qarabağlı Pənah Əli xan fikirləşir ki, müdafiə üçün daha etibarlı qala lazımdır və o bu qalanı ucaldır, Şahbulaq qalasını. Qarabağ iqtisadi rayonuna daxil olan azad edilmiş ərazilərdə Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov deyir ki, 1752-ci illərdə Pənah Əli xan bu qalanı tikdirəndən sonra o öz elatını, obasını Bayat qalasına bu əraziyə köçürüb. Burada olarkən artıq hamımızın tanıdığı məşhur İmarət Sarayının tikintisi ilə bağlı göstəriş verib şəhərin içində, Ağdam şəhərin içində və o imarətin də məhz Ağdam rayonuna xas olan, burada çox müşahidə olunan faydalı qazıntı kimi əhəng daşı, bu Ağdaş deyilən o daşdan onun damının demək düzəldilməsini tapşırıb. Qala inşa planına əsasən düzbucaqlı formada tikilmişdi. Kompleksin ətrafı, mühafizə divarları, dairəvi və yarım silindrik formalı nəzarətçi güllələri ilə əhatə olunmuşdu. Pənah Əli xanın göstərişi ilə burada qala, daş evlər, hamam, məscid və bazar inşa edilir. Qalanın divarlarının hündürlüyü 7 metr, güllənin hündürlüyü isə 8,5 metr idi. Təəssüflər olsun ki, qala bizim indiki vəziyyətdə gördüyünüz qala bizim dövrə zamanlara gəlib çıxa bilməyib və dağılıb. Amma Sovet dövründə bu qala tikilib, inşa olunub, restorasiya olunub və o dövrdən bəri işğal dövründə mənfur düşmən bu qalanı dağıtmayıb. Düzdür, burada çoxlu demək tədbirlər keçiriblər. Müxtəlif uydurmalar olub burada. Yəni, bura hansısa bunlara aid olan bir şeydir. Hamısı uydurma bir şeylərdir, əlbəttə ki. Çünki bu torpağın tarixi var. Bu torpağın çox yaxşı demək tarixdə qeydiyyətə alınmış faktları var. Ona görə də biz bugün çox xoşbəxtdik ki, biz öz doğma Şahbulaq qalasına qayıtmışıq. Emin Hüseynov deyir ki, Şahbulaq qalasında yaxın gələcəkdə bərpa işləri nəzərdə tutulur. Şahbulaq qalası da Azərbaycan xalqının çox vacib mədəni irsinin bir nümunəsidir. Və ona görə də bu qalada müəyyən bərpa restorasiya işləri nəzərdə tutulub. Artıq qalanın bir muzey kimi bərpa olunması ilə bağlı konsepsiyası təsdiqlənib və yaxın zamanlarda Dövlət Turizm Agentliyi burada zəruri bərpa işlərinə başlayacaq və ümid edir ki, həm qalanın özü bir muzey kimi, həm də indi özünüz fikir verirsiniz ki, necə gözəl, əsrarəngiz bir təbiəti var bu yanların. Pənah Əli xanın məhz bu kənddə qala ucaltmasının əsas səbəblərindən biri də həyat üçün ən vacib olan su mənbəyinin olmasıdır. Şahbulaq qalası ərazisindəki füsunkar təbiət bu gün də bura gələn ziyarətçilərə heyrətləndirir. Saf dağ iqlimi, təbiət mənzərləri, sərin sulu bulaq Şahbulaq qalasının turizm əhəmiyyətini daha da artıracaq.
Suyu çok temizdi. Biz burada müxtəlif nümunələr götürdük, laboratoriyalarda yoxladıq. Buranın suyu çok temiz sudur ve gördüğünüz gibi təbiyyatda çok güzeldi. Ve bayağı qeyd etdiyim kimi, o hündürlükdə o qalanın bir muzey kimi bərpa olunması yanaşı, bu ərazidə də müəyyən istirahat köşəsi, özel investisiyaları cəlb eləmək üçün çok güzel şərait var. Ülviyə Heydərova, İlçin Tağıyev, Mədəniyyət Xəbərləri.